Salam. COVID tarixi və insan evolyusyasını artıq iki mərhələyə bölüb. Xəbərimiz olmadan biz də dəyişib. COVID-dən əvvəlki zaman kəsilə insan ömrünün birinci tarix etabı. Hələ ki COVID-la yaşanan dövr isə ikinci etapı kimi qəbul olunur. Söhbət dövrdən, iqtisadiyyatdan, dövlət maraqları ilə süslənmiş olan ölkələr arası münasibətlərdən çox insan fərdliliyinin dəyişməsindən gedir. Maskın mars marağını siz milyonlarına yoxmayın. İlon mask artıq. Yer adlı planetdə yaşayışının psixoemosional qatda bitdiyini Gərkəli yan insanlığın başqa planetlərə qaçmaq istəyinin rəmzidir və bunun özü də artıq bir yeni etapdır. Havaların dəyişməsindən bunu anlayanlar və görənlər az deyil, amma hələ ki inert olaraq köhnə dünya dəyərləri ilə artıq ekologiyası belə fəlakətə doğru dəyişmiş dünyada zəngin olmaq arzusunda olanlar da var. Son zamanlar adı daha çox virüs olun kimi hallandırılan milyarder Bill Gatesin fikrincə Qlobal pandemiya gələni bitə bilər, amma mən buna şəxsən şübhə eləyirəm. Ona görə ki, az qala ölü latın qrafikasının bütün hərfləri miqdarında mutasiya eləmiş COVID-19 sanki insan qədər ağlılıdır və nə etdiyini qabaqcadan planlaşdırır. Delta'nın düz 6 ayında yaranan yeni Omikron ştamı dediyimin sübutudur. Niyə 6 ay sonra? Ona görə ki, vaksinin də vaxtı 6 aya bitir. Bunu COVID deyirsiz, düşünürəm. Bu gün COVID-in Delta ştamı ilə yeni Omicron ştamı arasında əhəmiyyətli başlı mübarizə gedir. Omicronun az vaksinli və spit reallığı ilə Afrikada üç rəhbərlə doğumun kontinentində formalaşması deyilsə də, nədənisə bu yeni ştam Afrikadan çox Şimali Amerikada yayıldı. Bu gün artıq Amerikada COVID-ə yoluxanların 73% Omicron ştamına yoluxmuş xəstələrdir. Fauci-nin dediyinə görə bu rəqəm yanvarda 2 dəfə artacaq, yəni 100% belə ətdəyəcək. Omicron Avropada da yanvar ayında dominant ştama çevriləcək. Bunu da rəsmi üç mənbərləri deyir. Artıq bizimlə sərhəddə olan bir neçə ölkədə də bu yeni ştam aşkar olunub. Omikronun Delta ştamından fərqi onun sürətlə və axırı sayda yayılmaq bacarığıdır. Omikron böyük sürətlə yayılır və az bir zaman kəsiyində minlərlə insanı xəstəbəndirir. Hələ ki, Ümumdünya Səhiyyət Təşkilatı media vasitəsilə dünyada Omikron qorxunu yaratdıqdan sonra bu ştamla bağlı bir konstruktiv məlumat vermir. Hələ ki, araşdırılma aparıldığını deyir. Amerika prezidenti Bidenin sözlərinə görə isə bu ştam vaksin burdurmuş insanlara bulaşmır. Vaksin olunmayanlar isə xəstəxanada və hətta ölə bilə görzdəyə bilər. Amikrondan artıq Avropada da ölənlər var. Bəs Azərbaycan necə? Bu ştam haqqında məlumatlıdırmı? Əlbəttə ki, məlumatları var, bilirlər. Bununla belə Azərbaycan bütün mümkün qapanmaları yumşaldıb Azal səhər axşam dünyanın müxtəlif nöqtələrindən Azərbaycana turist gətirir. Məktəblər, universitetlər, restoranlar açıqdır. Hətta hamamlar belə açıqdır. Vaksin sertifikatını göstər keçcin, amma Omikron da açıqdır. Bunu da unutmaq olmaz. O da səni kimdirib, kimdirib bir kələmlik oppalara apara bilər. Biz nəyi gözləyirik? Omikronun gəlişinimi? İndi mən sizə nə deyim? Yenidən deyim ki, maska taxın, məsafə saxlayın, əllərinizi spirtləyin. Əslində mən bu sözləri sizə 3 ildir ki deyirəm, amma hələ də Maskata xəmdə var, Covidə inanmayan da var. Onda necə olsun? Allahə pəna yaşaya getsin. Belə də olmur axı. Məsələ elə bundadır da, bu gün heç kəs düzgün yaşamağın necə olduğunu bilmir. Səhvlər də, gərginliklər də vallahi bundandır. Amma mən sizə inanıram. Omicron yoxdur. E. Bizə Latin əlifbasının nöqtəsi də hecza də eləyə bilməz, çünki biz Omicronu heç görmürük, onu saymırıq. O bizim üçün yoxdur. Bizim öz işlərimiz var. Məsələn, Yeni İl yarmarkası. Al bu ki